Prezident Əliyev özəlləşdirilən və idarə etməyə verilən dövlət müəssisələrinin istehsalat qəzası və ya xadim xəstəliyi nəticəsində sağlamlığı pozulmuş işçisinə və ya bu səbəbdən həlak olmuş işçinin ailə üzvlərinə və himayəsində olan digər şəxslərə aylıq ödənc üzrə borcların tənzimlənməsi qaydalarında dəyişiklik edilməsi haqqında fərman imzalayıb. Pravda.az-ın məlumatına görə sənəd aşağıdakı redaksiyada verilir. Peşə əmək qabiliyyəti itildikdə minimum aylıq əmək haqqının əmək qabiliyyətinin itilmə faizi məbləğində 33 manatdan az olmayaraq həlak olduqda minimum aylıq əmək hüquq məbləğində bundan əvvəl isə muavinətlər aşağıdakı qaydada verilirdi. Peşə əmək qabiliyyəti 29 faizdə itirildikdə 33 manat, peşə əmək qabiliyyəti 30 faizdən 59 faizə itirildikdə 44 manat, peşə əmək qabiliyyəti 60 faizdən 79 faizə itirildikdə 55 manat, peşə əmək qabiliyyəti 80 faiz və daha çox itirildikdə 66 manat. Əmlak olduqda 77 manat. Əmlak məsələləri Dövlət Komitəsi sözləri İqtisadiyyat Nazirliyi yanında Əmlak məsələləri Dövlət Xidməti sözləyilə əvəz edilib. Ferman aşağıdakı hallarda tətbiq edilmişdir. 2022-ci il yanvarın 1-indən də ki, özəlləşdirilən və idarəetməyə verilən dövlət məsələlərinin istehsalat qəzası və yaxud peşə xəstəxanasında sağlamlığı pozulmuş işçisinə və ya bu səbətdən halaq olmuş işçisinin ailə üzvlərinə və himayəsində olan digər şəxslərə təyin olunmuş müavinətlərin məbləğinin 2022-ci il yanvarın 1-indən əvvəlki dövr üçün yenidən hesablanması zamanı 2022-ci il yanvarın 1-indən sonra bu fərmanın 2.1-ci bəndində göstərilən şəxslərə 2022-ci il yanvarın 1-indən əvvəlki dövr üçün müavinət təyin edilməz zamanı Nazirlər Kabineti bu fərmandan gəlgələn məsələləri həll etməlidir. Bu fərman 2022-ci il 1 yanvardan etibarən qüvvəyəmin